Artıq xeyli müddətdir ki, Müşdü rayon mərkəzi poçtunda yaşanan qanunsuz əməllərdən təkcə bu rayonun ərazisində deyil, hətta digər şəhər və rayonlarda da danışılır. Dünyanı ağuşuna alan koronavirus infeksiyasına qarşı ciddi mübarizə tədbirləri aparmaq məqsədi ilə Nazirlər Kabineti yanında fəaliyyət göstərən operativ qərargah ölkəmizin bütün ərazisində xüsusi karantin rejimi tətbiq edib. Xüsusi karantin rejiminin tətbiq olunması səbəbindən yaşı 65-i keçmiş şəxslərin bayrağa çıxmaları qadağan olunub, digər yaş həddində olan şəxslərin hərəkətlərinə isə müəyyən məhdudiyyətlər qoyulur. Amma Müşdü rayon mərkəzi poçtunda dövlət tərəfindən az təminatlı ailələrə verilən 190 manatın alınmasına görə yaranan mənzərə poçtun rəhbəri Adəm Səfərovu deyəsən narahat etmir. Kanalımıza İmişlidən göndərilən videoda açıq aydın görünür ki, Mərkəzi Poçtun rəisi Adəm Səfərovun xüsusi karantin rejiminin tələblərinə əməl olunması yönündə lazımi tədbirlər görməyib. 190 manat birdəfəli ödəmələr alan sakinlər poçtun içərisində bir-biri ilə olduqca yaxın məsafədə dayanırlar. Videodan da gördüyünüz qədər ilə poçtun zalında heç bir qanun qaydaya riayət olunmur. Sakinlər maskadan, əlcəkdən istifadə etmirlər. Belə bir halın varlığı məhz bu kimsədə ola biləcəyi pandemiyanın yayılma riskini daha da artırır. Digər tərəfdən belə bir mənzərənin əmələ gəlməsində polis əməkdaşlarının üzərinə müəyyən məsuliyyət yükü düşür. İmişli rayon mərkəzi poçtunda yaşanan mənzərənin varlığını təhlil edib belə bir nəticəyə gəlmək olar ki, Adəm Səfərov nə ölkə rəhbəri İlham Əliyevin çağırışlarına, nə də ki, Nazirlər Kabineti yanında fəaliyyət göstərən operativ qərargahın tətbiq etdiyi xüsusi karantin rejiminin qaydalarına məhəl qoymayan vəzifə sahibidir. Ümid edirik ki, yaşananlarla bağlı aşkarlanan faktların varlığı aidiyyatı dövlət qurumlarının diqqətini cəlb edəcək və Səfərovun məsuliyyətinin müəyyən olunması yönündə lazım addımlar atılacaq.